çox sağ olun. Çox sağ olun. Bu maşallah hamınıza. Но я просто хочу сказать, у меня нет вопросов. Вы нереально молодцы, и я горжусь, что я живу в стране, где есть такие люди. Спасибо вам большое. Biz bu vəziyyəti özümüz yaratmışıq, özümüz içinə düşmüşük. Bu da məncə bütün bu filmi izah edə bilər. Həqiqətən də bəlkə də bu filmlər sayəsində özümüz də bu situasiyadan çıxa bilərik. Məsələn, mən elə bir küçədə yaşıram ki, bayrağın köhnə dalanları olan küçələrdir və orada yayda açıq olanda hamı bir-birini eşidir. Və mən belə bir diyaloglara şahid olmuşam. Bilmək istəyirəm ki, ssenari çox dəqiq idi, diyaloglar çox dəqiq idi. Bu qədər dəqiqliyi ilə, yəni ki, siz şahid olmuşsunuz elə necə izah edəyiniz? Mən aydındır, sual aydındır. Xanım, yəni siz qeyd etdiyiniz kimi diyaloglar nəyə görə belə təbiidir? Əslində, bu insanların əksəriyyətini... Yəni, filmdə olan qəhrəmanların əksəriyyətini tanıyıram. Onların prototipləri həyatda var. Təəssüf ki, var. Aktorlar o qədər, necə deyim, yəni, dolğun idilər, o qədər həqiqi idilər ki, yəni, Azərbaycanda bugün çağdaş, yəni, kinematografiyada belə bir filmin çəkilməsi həqiqətən isə, yəni, dəhşətli dərəcə böyük almış düşür. Xüsusən də siz Zaurada da səhvətləm sadınız. Yəni, çox xarizmatik bir simanız var film üçün.